Qızlar, hər vaxtınız xeyir olsun. Bu günləri özümə Faberlic-in üz yuma aparatını sifariş etmişəm. Mükəmməl bir seçimdir. Hər kəsə tövsiyə edirəm, indidən deyim. Qablaşdırmasına söz yoxdur. Çox gözəl qablaşdırması var. İçərisində məlumat kağızı var ki, nə cür istifadə olunmalıdır. Bunun haqqında məlumatlar verilib burada. Boyunun balaca olmağına baxmayaraq, içində 4 başlığı var və hər bir başlığı ayrı-ayrılıqda istifadə olunur. İlk gördüyünüz bu köpükləndirmə üçün olan başlığıdır. Qeyd edim, yumşaqdır. Dəriyə heç bir zərər vermir. İkinci gördüyünüz isə masaj etmək üçün, əgər üzünüzdə maska varsa, onda daha çox effektini görmək olur bununla masaj etdikdə. Bu isə yup-yumuşaq olan üz yuma gellərindən, üzü təmizləmə vasitələrindən istifadə etmək üçün olan başlığıdır. Ən sondakı isə peeling üçün olan başlığımızdır. Məhsulumuz bateriyakadan istifadə olunur. Kiçik olmağına baxmayaraq effektləri mükəmməldir. İstifadə etmişəm.